Əgər Şərqi Aralıq dənizində Türkiyənin və Kipr türklərinin haqq və hüquqlarına qəsd edilərsə, cavabımız çox aydın olacaq, həm də çox sərt olacaq. Bunu Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan bildirib. Prezident Ərdoğanın bu bəyanatı sahədə baş verən 3 mühüm hərbi siyasi tektonik yerdəyişməyə birbaşa cavabdır. Birincisi, Fransa və Cənubi Kipr arasında yeni imzalanan hərbi saziş regionda balansı tamamilə pozmaq potensialına malikdir. Paris və Lefkoşa arasında Fransız qoşunlarının adada rəsmən yerləşdirilməsini nəzərdə tutan təhlükəsizlik müqaviləsi Ankaranı ciddi şəkildə hərəkətə keçirib. Türkiyə bu addımı həm 1960-cı il zəmanət sazişlərinin pozulması, həm də onun cənub sərhədlərində xarici bir hərbi gücün daimi lövbər salması kimi qiymətləndirir. Eyni zamanda bölgədə Avropa rəsmilərini daşıyan təyyarələrlə Türk F-16'ları arasında yaşanan hərbi insidentləri sahədəki hərbi gərginliyin hər an idarədən çıxa biləcəyini göstərir. İkincisi, böhranın hüquqi və status tərəfi yeni bir mərhələyə qədəm qoyur. Türkiyə illərdir bəyan etdiyi Mavi Vətən doktrinasını daxili qanunvericiliyə daxil edərək rəsmiləşdirməyə hazırlaşır. Bu qanun layihəsi Türkiyənin Egey və Şərqi Aralıq dənizindəki dəniz sərhədlərini və kontinental şelfini dövlət siyasəti olaraq kodlaşdırır. Yunanistan və Avropa İttifaqı isə bu addımı öz suverenliklərinə və beynəlxalq dəniz hüququna birbaşa meydan oxumaq kimi qəbul edərək sanksiya təhdidləri dilə gətirirlər. Ankara bu qanunla Şərqi Aralıq dənizindəki məhdudlaşdırılmış iqtisadi zonaların onun iştirakı olmadan müəyyən edilə bilməyəcəyini hüquqi cəhətdən də mühürləmiş olur. Üçüncüsü, bəlkə də ən kritik yeni faktor Şərqi Aralıq dənizi böhranının yaxın şərqdəki mövcud geosiyasi xəttlərlə birləşməsidir. Ərdoğanın bəyanatındakı Yəhudi qətliam şəbəkəsinin quyruğuna taxılmayın ifadəsi birbaşa Cənubi Kipr və Yunanistanın İsraillə dərinləşən hərbi və kəşfiyyat əməkdaşlığına hədəflənib. Ankara regional qaz ittifaqlarının Kipr, Yunanistan, İsrail oxunun Türkiyəni tamamilə mühasirəyə almaq məqsədi güdən anti-Türk hərbi paktına çevrildiyini görür. Bu səbəbdən Şərqi Aralıq dənizində atılacaq hər hansı bir addım Qəzzadan Egey dənizinə qədər uzanan böyük regional güc mübarizəsinin bir cəbhəsidir. Tərəflər masaya oturmazdan əvvəl sahədəki hərbi və hüquqi mövqelərini maksimum dərəcədə gücləndirməyə çalışırlar. Yunanistan və Cənubi Kiprin digər regional oyunçularla qurduğu ittifaqlar Türkiyə tərəfindən öz maraqlarına birbaşa təhdid kimi qəbul edilir. Açıq desək, Kipr məsələsində illərdir müzakirə olunan federal həll modeli artıq öz aktuallığını tamamilə itirib. Türkiyə və Şimali Kipr Türk Respublikası birmənalı olaraq iki suveren dövlət modelində israr edəcək. Şimali Kiprin beynəlxalq səviyyədə dərhal tanınması çətin görünsə də, Türk Dövlətləri Təşkilatı kimi platformalar vasitəsilə onun iqtisadi və diplomatik təcridinin tədricən qırılacağını deyə bilərik. Geniş miqyaslı bir Türkiyə-Yunanistan müharibəsi gözlənilmir. Çünki hər iki ölkənin NATO üzvü olması və qlobal güclərin bölgədəki mövcudluğu birbaşa toqquşmanı əngəlləyən ən böyük faktordur. Lakin hərbi gəmilər və qazma platformaları vasitəsilə dırnaqarası silahlı diplomatiya yürütmək meyli davam edəcək. Kiçik insidentlər yaşansa da, bunlar böyük böhrana çevrilmədən diplomatik kanallarla idarə olunacaq. Tərəflər bitərəfli maksimalist xəritələrdən geri çəkilərək iqtisadi reallıqların diktə etdiyi de facto bir uzlaşmaya gələ bilərlər. Jalə Rövşən, Today Press TV.